Dağlı Qarabağ Azərbaycan ərazisidir. Tarixi, əzəli Azərbaycan torpağıdır. Heç vaxt Azərbaycan torpağında ikinci qondarma erməni dövlətinin yaradılmasına biz imkan verməyəcəyik. Öz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Ya sülh yolu ilə, ya hərbi yol. Bugün Azərbaycanda elə gözəl gənc nəsil yetişib ki, onların hamısı Ali Baş Komandanın əmrini gözləyir. Bura Azərbaycan torpağıdır. Burada 1 kilometr məsafədə yerləşən Ağdam şəhəri də Azərbaycan torpağıdır. Xankəndi də, Şuşa da, Ağdam şəhərini erməni quldurları, vəhşiləri yerlə yeksan ediblər. Burada açıq aydın Ağdam şəhərinin qalıqları görsənir. 2000 adam başqa bütün binalar dağıdılır. Biz Ağdam şəhərini bərpa edəcəyik. Biz o torpaqlara qayıdacağıq. Bu fikirlə biz yaşayırıq və yaşayacağıq. Bugün mən buradayam, Ağdam şəhərindəyəm. Azərbaycan dövlət bayrağını qaldırmışam. Biz Ağdama qayıtmışıq. Biz göstərdik ki, döyüşkən xalq Azərbaycan xalqıdır. Biz göstərdik ki, heç vaxt bu işğalla barışmayacaq. Açsınlar, baxsınlar mənim çıxışlarıma. Bəlkə də 1000 dəfə mən demişəm son 17 il ərzində, biz bu işğalla barışmayacağıq.